Hazırda dünyada hüküm sürən koronavirus pandemiyası zamanı bir çox sahələrdə işləyən dövlət qurumları kimi məhkəmələr də məhdudlaşdırılmış iş rejiminə keçib. Ölkəmizdə ilk dəfə olaraq onlayn məhkəmə prosesi keçirilib. Ədliyyə Nazirliyinin elektron məhkəmə informasiya sistemi üzrə işçi qrupunun rəhbəri Ramin Qurbanov bu barədə ətraflı məlumat verib. Onlayn məhkəmə ilkin olaraq Yasamal, Nizami və Nərimanov rayonlarında təşkil olundu. Ədliyyə Nazirliyinin elektron məhkəmə informasiya sistemi üzrə işçi qrupunun rəhbəri Ramin Qurbanov bildirdi ki, onlayn prosesdə təqsirləndirilən şəxsin dedikləri audio və video yazı formasında birbaşa protokola köçürülür. Bu da məhkəməyə inamı artırır. Şahidlərin o qədər də geniş iştirakı tələb olunmayan işlərdə, məsələn, nikahın pozulması, alimentin müəyyən olunması, həcminin azaldılması, artırılması, kredit müqavilələri və digər mübahisələr üzrə video konferans vasitələri tətbiq olunmaqla onlayn məhkəmə prosesləri tətbiq edilmişdir. Onlayn məhkəmə proseslərinin aparılması imkanı pandemiya dövründən sonrakı dövrdə də çox geniş istifadə oluna bilər. Yenilik vətəndaşın işini asanlaşdırmaqla yanaşı, həm də iqtisadi baxımdan da səmərəlidir. Şəffaflıq təmin olunur. Məhkəmə prosesləri vaxtında ağlabatan müddətdə və daha çevik üsulla həyata keçirilir. Vətəndaşların vaxt və maliyyə itkisinə səbəb olmur. Ramin Qurbanov bildirir ki, məhkəmə sahəsində tətbiq edilən yenilik ölkə başçısının apardığı islahatların tərkib hissəsidir. Azərbaycanda insan hüquqlarının qorunması və ədalət mühakiməsinin həyata keçirilməsinin səmərəlinin artırılması baxımından Azərbaycanın ən böyük uğurlarından biridir. Ünaliyyətin əldə olunmağımızın yeganə və əsas səbəbi ölkə başçısının məhkəmə hüquq islahatlarında möhkəm siyasi iradəsi, əzmkarlığı və qayğı və diqqətidir. Qeyd edək ki, ölkəmizdə məhkəmə fəaliyyətinin təkmilləşdirilməsi prosesinin digər ölkələrlə müqayisədə üstünlüyü ondan ibarətdir ki, onlayn proseslər zamanı əldə olunan məlumatlar, o cümlədən vətəndaşların şəxsi məlumatları Ədliyyə Nazirliyinin beynəlxalq standartlara cavab verən daxili infrastrukturunda saxlanılır. Elşad Bayramoğlu, Ramin İsmayılov, Zümrüd İbrahimova, ATV Xəbər.